Hər vaxtınız xeyr olsun, kanalımın dəyərli izləyiciləri, xoş gəldiniz sizləri. Mən Qəşənəşova. Bu gün sizlərə ödənişsiz formada Qlub Qlumdan Migre Şirf Qafqasiya da rastlaşma ehtimalımız yüksək olan testlərin izahını təqdim edəcəm. Nəzərinizə çatdırım ki, bu sınaq bizim qrupumuza, yəni WhatsApp qrupumuza göndərilib. Yoldaşların hər biri, güman edirəm ki, işləyib. Əgər sizlər bizim ödənişsiz WhatsApp qrupumuzda yoxsusa, 055 280 L924 nömrəsinə WhatsApp-ına ödənişsiz formada qrupa daxil olmaq istədiyinizi bildirin, biz sizi əlavə edək. 055 280 59 24. Bu bizim əlaqə nömrəmizdir. Nəzərinizə çatdırım ki, hansı sahə üzrə qoşulmaqınızı, həmçinin də ödənişli və ödənişsiz istədiyinizi. Çünki ödənişsiz dərslər qrupa müəyyən testlər atılır, onların izahatları. Amma ödənişli dərslərdə isə sistemli formada dərslər keçilir. Yəni mütləq şəkildə qeyd etməyi unutmayın. İndi gəlin baxaq görək, çıxamıza nədən bəhs edir, nə öyrənəcəyi, hansı yeni biliklərə yiyələnləcəyi. Və siz də nə edirsiniz? Bu əslada daxil olursuz izahı, bütün ətrafınızla paylaşırsınız ki, mən də tələbatı görüm, imtahan səviyyəli testlər bol-bol edim, siz də rahatlıqla bu testlər sayəsində imtahanda qismən də olsa nəticə əldə edə biləsiniz. Paylaşırıq, bəyənirik və dəyərli şərhlərimizi yazırıq. Başlayaq suallarımıza. Deməli, 1-ci sətirdə qeyd olunub ki, ə, şagirdlər bir-biri ilə söznəşərək 4-cü saat riyaziyyat dərsinə qaçaqlar. Yəni dərsdir, uşaqlar da bu dərsdən qaçaqlar. Özü 4-cü saat riyaziyyat dərsi, fərqi yoxdur 4-cü, 5-ci saat olması. Əsas odur ki, riyaziyyat dərsinə qaçaqlar, düzdür? Hə, i̇ndi gəlin baxaq. Bir şagirdlər öz vəzifələrini düzgün icra etmirlər. Bizdə nəyi istirir? Əsaslısız fikri. Ümumiyyətlə bizim qayda-qanunumuzda əsasən iki cür fikir var. Bir, əsaslı fikir, əsaslı. Hə, bir də bu əsasız fikir. Deməli, iki cür fikrimiz var. Əsaslı, əsasız. Baxım. Və bizdən indi əsaslısı istəyir. Yəni uşaqların dərsdən qaçmalarının ə, səbəbini nə əsaslı edər? Yəni buna görə uşaqlar dərsdən qaçmayıblar, loru dildə desək. Yəni bunu bizdən soruşur ki, buna görə uşaqlar dərsdən qaçmayıblar da, yəni bu səbəbə görə. Baxıram ki, A da yazılıb ki, şagirdlər öz vəzifələrini düzgün icra etmir. Bəli, şagirdlər öz vəzifələrini düzgün icra etmir. Yəqin bu əsaslı fikirdir. Deməli bu buna aiddir, əsaslıya. Bunu götürə bilərəm? Yox, sildim. Bizə əsaslısız lazımdır. Keçirəm beyə. Rəzad müəllimi dərsi maraqsız keçir. Və bu artıq əsaslısızdır. Niyə əsaslısızdır? Gəlin qarşısına yazaq. Ona görə əsaslıdır ki, doğru cavabımız elə B olacaq. Ona görə əsaslıdır ki, hələ dərsə girməmsən. Mənim sənin üçün nə dərs hazırlayıb, nə motivasiya qurb, nə məsələn dərsin gedişatını edib, bunu xabersizsən. Əgər dərsdən qaçırsınızsa, sözləşirsizsə şagirdlərə aiddir. Dərsdən qaçıb sözləşmə baş veribsə, uşaqlar axı Rəzət müəllimin dərsi maraqlı keçdinə hardan bizlər? Bəki müəllim dərsi maraqlı keçəcək də. Bəki müəllim tamamilə fərqli üsuldan, metoddan istifadə edəcək də. Bu əsaslı fikirdir. Ona görə B-yə görə qaçmıbılar uşaqlar dəstdən. İndi keçirəm C-yə. Digər variantları da qoy izah edim ki, ağlınızda sual işarəsi qalmasın. C-də deyir ki, ola bilər ki, şagirdlərə məktəbin nizam-intizam qaydaları açıqlanmıb. Bəli, bu əsaslıdır. Yazıram əsaslı və ola bilər də. İndi düzdür, olmur elə hallar, amma bəzi hallarda olur ki, dərs ilin əvvəli olur, başqa səbəblik ola bilər və yaxud qeyri-bi səbəblərdən uşaqlara məktəbin nizam etsəm qaydaları açıqlanmayıb ki, balə dərsdən qaçmaq olmasın. Bunu da götürürük əsaslısıdır. Keçirək deyə. Məktəbdə şagirdlərinə və onların davranışları nəzarət zəifdir. Bəli. Məktəbdə uşağın davranışına nəzarət güclü olsaydı, uşaq dərsdən necə qaçardı? Necə qaçardı? Ona görə də bu da əsaslıdır bunu da sildir. Yəni bu doğrudur. Amma bizə doğru lazım deyil ki, bizə əsassız səf ola. Sonra E-yə baxaq. Şagirdlərdə deyir fərdi və sosial məsuliyyət səriştəsi formalaşmayıb. Bəli. Əgər şagirddə məsuliyyət olsaydı, dərsinə qarşı çe bir növ öz məktəbinə qarşı belə bir hərəkət eləməzdi, dərsdən qaçımazdı. Deməli bu da əsaslıdır. Əsasız olan nə oldu? B variantı. Niyə B əsasız oldu? O səbəbə ki, uşaqlar hələ riyazət dərsinə daxil olmayıblar. E, daxil olmadığı dərs haqqında necə bilə bilər ki, maraqlıdır? Ona görə B variantı bizən soruşurdu ki, şagirdlər bir-biri ilə söздəşərək 4-cü dərs riyazət dərsinə qaçırlar. Bu situasiyayla bağlı aşağıdakı fikirlərdən hansı əsaslısızdır? Mən də gördüm ki, əsaslısız olan B variantıdır. Niyə? Çünki ə, uşaqlar riyazət dərsinə daxil olmadıqları halda dərsin maraqsız keçdiyini bilə bilməzlər. B variantı keçdi 2-yə. 1-ci sualımız yəqin ki, sizlərə aydındır. İkinci sualımız baxın, maşallah biraz uzun sualdır. Ümmetçi suallarımızın həcmini geniş vermişəm ya yəni, imtahan səviyyəsində. İmtahanda bu səviyyədə düşür. Yəni kimsə arxayın olub oturmasın ki, kurikulum asan deyə yazacam. Bilirsiniz ki, yeni qayda qanun əsasən miqdə kurikulumdan mütləq şəkildə yazmalısan. Yəni 6-dan az yaza bilməsən. Yəni mütləq şəkildə yazmalısan. Bəziləridik ki, hə, mən ixtisasımı yaxşı bilirəm, kurikulumdan 3 dənə, 4 dənə yazaram, bəs imdi Ə bilirsiniz ki, bükdə 20 sualdır kurikulumdan. Ən azından 20-sinin müəyyən bir qismini yazmalısan ki, keçəsən. Sertifikasiyada isə müxtəlif şəkildə müsahibəniz də sizin kurikulum əsasında olur. Böyük bir qismi, hamsı olmasa da, yəni bu kurikulum sizə lazımdır. Yə, bir ayə, iki ayə saxlasaz, əmin olun ki, nəticə əldə etmək mümkün deyil. Yenə də mən suala baxıram. Müəllim memarlığımız, e, memarlığımız dünən və bu gün mövzumda müzakirə təşkil edir və müzakirə zamanı bəzi şagirdlərin aktiv, bəzi şagirdlərin isə e, passiv olduğunu görür. Müəllim passiv şagirdlərlə işləyir. Bir az sonra onlarda da, deyir, onlar da digərləri kimi mövzuya şəxsi münasibətlərini bildirməyə, fikirlərini əsaslandırmağa başlayırlar. Deyir, verilən tapşırıq nəticəsində əldə olunan bilginin növünü, nəzərianlıq pedaqoji prinsipi formalaşdıran sərişdən tapın. Baxın, 3 dənə bir şey soruşur bizdən. 1 bilginin növün soruşur, 2 sərişdən soruşur, 3də pedaqoji prosesin pedaqoji prosesin ə, prinsipini soruşdur. Yəni pedaqoji prinsipə soruşur bizdə. İndi gəlin o sualımızı bir daha oxuyaq. Baxın, deyir memarlığımız ə, dünən və bu gün mövzusunu müzakirə edir və müzakirə zamanı bəzi şagirdlər aktiv olur. Baxın, açar sözlərimizdən biri budur, aktivlik. Bəzi şagirdlər isə passiv olur. Aha, bəziləri isə passivdir. Yəni ə, Bir növ belə deyim ki, bunlar bunlar çünki də təhsil əl çatan olmalıdır, düzdür? Ya şagirdlərin birin-birinə seçənmərik ki, təhsil aktiv şagirddə də, passiv şagirddə də əl çatan olmalıdır. Ya belə bir bizim tərfifimiz var ki, fiziki və əqli cəhətdən də, baxın, fiziki və əqli cəhətdən də geridə qalan şagird üçün, uşaq üçün təhsil əl çatan olmalıdır. İndi baxaq görək müəllim burada əl çatan edibmi? Hə görürəm ki, deyir müəllim passiv şagirdlərlə işləyir. Aha, başladı passiv şagirdlərlə işləməyə. Deməli, aktivləri ön plana gətirsəydi, passivləri arxaya atsaydi ki, əş onlar danışmır, eləsəydi, düzgün etməyəcəydi. Ya bunu da etməyə onsuz da haqqımız yoxdur bir müəllim olaraq. Deməli, müəllim burada passiv şagirdlərlə işləyir və bir az sonra deyir, onlarda, ə, həmin o şagirdlərdə digərlər kimi mövzuyə şəxsi münasibətlərini bildirirlər, fikirlərinə əsaslandırırlar. Deməli, burada müəllim nə etdi? Təhsili hamı üçün əl çatan etdi. Bizim açar sözümüz təhsinin əl çatanlığıdır. Bila vasitə pedaqoji prosesimiz, yəni pedaqoji prosesin prinsip olacaq inklüzivliyi. Gəlin buraya yazaq inklüzivliyi, sonra cavabımızı tapaq inklüzivlik. Deməli, prinsip bizi tapdı, inklüzivlik. Hardan bildim? Gördüm ki, təhsili hamı üçün müəllim əl çatana edib. Aha, indi sonra mənə deyir ki, biləyin növü. Gəl indi biləyin növünü ə, tapaq. Bir daha sualı oxuyursuz. Ümumiyyətlə mən həmişə deyirəm, bir sualın içərisində 3 dənə bir şey soruşulursa, mütləq şəkildə bir hissənə oxuduq, cavabımızı tapdıq və mənim kimi yazın qırağa. Keçir indi bir də oxuyuram. Deyir ki, müəllim memarlığımız dünən və bu gün mövzusunu müzakirə təşkil edir. Müzakirə zamanı bəzi şagirdlərin aktiv, bəzi şagirdlər passiv olduğunu görürük. Deyir müəllim passiv şagirdlərlə işləyir, bir az sonra onlar da digərlərə kimi mövzüyə şəxsi münasibətini. Baxın, münasibət bildirmək, fikir bildirmək varsa, bu konseptual bilikdir, yeni bilikdir. Niyə? Ümumdülikdə bilik 4 növ var, bu heç. Amma konseptual bilik o deməkdir ki, gəlin buraya yazaq conceptual konseptual bir bilik o deməkdir ki, konseptual bir bilik yeni bilikdir. E, burada məsələn, mənim düşüncəmmən qeyrisin düşüncəsi eyni olacaq? Təbii ki yox. Yə fikirlər müxtəlif, düşüncələr fərqlidir. Və konseptual bilikdə yeni bilikdir. Yə, konseptual bilikdə əsas məsələ odur ki, yeni bir nəsa fikr ortaya çıxır, yeni bir nəsa düşüncə ortaya çıxır. Bax konseptual budur. Ə, i̇ndi bəs məndən soruşurdu ki, ə, bizim sərüşdəmiz nədir? Sərüşdəmiz də taq sərüşdəmizdir. Tənqidi təfəkkür. Niyə? İndi, baxın, burada əsaslandırmaq var. Əgər mən nəyisə əsaslandırıramsa, ə, deməli ə, dəlillə, sübutla, fakla edirəm də, ə, əsaslandırmaq ümumiyyətlə tənqidi təfəkkür o deməkdir ki, bura yazaq. Tənqidi. Tənqidi təfəkkür. Tənqidi təfəkkür o deməkdir ki, yadınızda saxlayın ki, tənqidi təfəkkürlü insan ə, bilavasitə belə deyərdim ki, kimsə haqqında pis danışmaq əvəzinə yaxşını da, pisini də bir tərəziyə qoyur, ölçür və deyən dəlillə, sübutla, faktla danışır, ağlına nə gəldi danışmır. Ya bu cür insanlar bir növbə belə deyərdim ki, ən düzgün insanlardır, tənqidi təfəkkürə malik olan insanlar. Çünki hamma hər şeyi danışa bilər, amma düzgün formada, düzgün sübutla, faktla, dəlillə danışmaq əsl tənqidi təfəkkürlü insanın işidir. Deməli, bildim ki, prinsipim oldu, pedaqoji prosesin prinsipi oldu inklüzivlik, əsərləşdəm oldu, tənqidi təfəkkür. Bilavasıdə biliyimdə konseptual. Hansı variant olacaq? D variantı doğru cavabımız D variantı. Keçirili növbəti testimizə. Aha, bu da imtahanda düşmüş bir sual tipidir ki, çalışmışam, onu da sizə təqdim edim. Nəzərinizə çatdırmaq ki, bu müəllimin etik davranış qaydalarına aidddir. Müəllimin etik davranış qaydası. Siz əgər mənim YouTube-da izahımı izləməmisinizsə, YouTube-un axtarış hissəsində Gülşən Həşimoğluva müəllimin etik davranış qaydaları yazın, həmin izahı da mütləq şəkildə izləyin. Əg izləməsaz beləcə ə, bu mövzudan ə, geri qalacaqsınız. Yəni çalışın, izləyin, bilavasitə imtahanda 1-2 sualınızı bilmiş olasınız. Baxıram indi buna. Deyir ki, MİK-də yüksək bal toplamış müəllim jurnalistlərlə imtahanın təəssüratları haqqında dəqiq və jurnalistlərə daha doğrusu, imtahanın təəssüratları haqqında dəqiq və ətraflı məlumat verir. Baxın, ə əgər jurnalistlərə bir növ burada bilirsiz nədir? Baş jurnalistlər kütləvi informasiya vasitəsində kivdir. Kiv o deməkdir ki, ki qoy yazım bura sonra deyəsən ay müəllim kiv nədir? Baxın, jurnalistlər varsa burada, deməli bu kivdir. K i v. Kiv də o deməkdir ki, Q hərfinin mənası kütləvi, i-nin informasiya, v-dakı vasitələ, yəni kütləvi informasiya vasitələri. Bir növ mən kütləvi informasiya vasitələrini dəqiq və ətraflı məlumat verirəmsə, bilavasitə nəyə riayət etmiş oluram? Loyallığa. Deməli, loyallıq var. Burdan baxın, loyallığı sildik. B variantımız getdi. Keçirəm ikincini oxuyuram. Bizə soruşurdu ki, etiq dəyər prinsipinin hansına aid situasiya verilmiyib? Mən gördüm ki, loyallığa aid verilib. Loyallığı sildim. Keçirəm 2-yə. Dərs keçərkən müəllim pəncərənin qarşısında yaralı bir quş görür dərsi dayandırıb ona itkin yardım göstərməyə çalışır. Baxın, bu nədir? Vicdanlıq. Baxan kimi görünür. Müəllim əsəb bir vicdanlıq nümunəsidir, bir vicdan nümunəsidir. Yaralı quşa köməkli edir. Deməli vicdanlıq da var. Hansı variantı siləcək? Burdan e, A-nı da siləcək. A getdi, B getdi. Keçirəm 3-ü oxuyuram. Bir sinif rəhbəri Vaideniz əslində vədiimlərin ingilis dili müəllimi haqqında tənqidi fikirlər səsləndiyini görən kimi özü də onlara qoşularaq ingilis dili müəllimi haqqında mənfi fikirlər səsləndirir. Aha, baxın, ingilis dili müəllimi haqqında mənfi fikirlər səsləndirir ki, hə, düz deyirsiz, bir növ haqlısınız, elədir. Yəni bir növ onlara qoşulur da. Burada nəyədir müəllim? Təbii ki, burada bilavasitə bir müəllim olaraq ictimai Müəllim axı e, digər e, istər valideynlə, istər şagirdlə və yaxud digər müəllim yoldaşı haqqında danışmaz. Bu ictimai etimaddır. Deməli ictimai etimad variantımız da getdi. Sonra oxuyuram. E, deməli 4-dür. Valideynlər e, dəfələrlə müəllimə öz övladları haqqında danışmaq istəsələr də müəllimlə, müəllim onlara məlumat verməkdən imtina edir. Baxın Mən valideyn istəyir ki, öz övladı haqqında, başqasının övladı haqqında istəmir ki. Hə, məsələn, valideyn gəlsəydi başqasının övladı haqqında müəllimlə məlumat almaq istəsəydi, müəllim verməsiydi, düz eləyərdi. Niyə? Çünki konfidensiallıq deyim, prinsipimiz var. Konfidensiallıq o deməkdir ki, gizlilik qorunmalıdır. Hə, belə olsaydı ki, valideyn gəlir, digə şagird haqqında məlumat almaq istəyir, müəllim də vermir. Hə, onda müəllim haqlıdır. Amma burada başqa bir şeydir. Valideynlər dəfələrlə Müəllimlər öz övladları haqqında danışmaq istəsələr də, baxın, öz övladı haqqında müəllim onlara məlumat verir. Demək, peşəkarlıqdır, fərdi məsuliyyətdir. Müəllimin peşəkarlığı yoxdur. Müəllim bilməlidir ki, sən bu müəssisədə işləyirsənsə, valideynlə əlaqədə olmasa, bu sənin borcundur, vəzifəndir istər valideyn, istər kollektiv, istər şagirdlərlə əlaqədə olmasın. Valideyn başqa uşaq haqqında nə istəmir ki səndən? Öz uşağı, öz övladı haqqında istəyir. Ə deməli burada da peşəkarlıqdır, bu da getdi. Baxın, A getdi, B getdi, D getdi, E getdi. Nə qaldı? Cavabımız C-dir. Üzür istəyirəm, cavabımız D-dir. C deyirəm. Cavabımız D-dir qărăsizlik. İndi amma 5-i də oxuyaq. Sonra deyəsən, mənbəçə 5-də qărăsizliyə aid nə səvar idi? İlki günay öz müəlliminə onu çox sevdiyini göstərmək üçün açıqca hazırlayıb verir. Mə ə, həm yəni açıqdan müəlliminə verir. Dərsdən çıxarkən müəllim həmin açıqca zəvir qutusuna atdığını gördüyücün çox pis olur. Baxın, ə, bu da müəllimin yenə də peşəkarlığsızlığıdır. Müəllim şagirdlərə belə bir hərəkət edirsə ə, və ya şagirdin nə olsun ki el şagird fikirləşir ki ya, şagirdin şagirddən aldım bunu indi görmət də uşaq atdım qırağa. Ya bunu eləmək düzgün deyil. Uşaq onu görə də bilər. Lap görməsə də biz müəllim isə peşəkarlığın və fərdi məsuliyyətin əsasən işimizi peşəcarcasına görməli. Bir də fəal təlimdə belə bir şey var ki, şagirdlərlə əks əlaqədə olmalıyıq və onlara dəstəkləyici mühit yaratmalıyıq. Ha, deməli C variantı. Bura da C uyğun gəldi. Həm 4, həm 5, baxın, həm 4-cü, həm 5-ci peşəkarlığa və fərdi məsuliyyətə aiddir. Bizdən də şərtdə soruşurdu ki, hansı situasiya verilmiyib? Bizdən verilmiyəni istəyirdi. Aha, məndən verilmiyəni istəyirsə, tapdım ki, verilmirən qərəzsizlikdir. Qərəzsizliyə aid burada heç nə yoxdur. Doğru cavabımız D variantı. Keçirəm növbəti. Baxın, növbəti sualda özüm e, sizlər üçün bilə bilə e, etik davranış qaydalarını vermişəm ki, mütləq yenə təkrir edirəm, mütləq imtahanda düşür. E, YouTube-un axtarış hissəsində Gülşən Əşmova müəllimi etik davranış qaydaları yazın, həmizahı izləyin. Həmçə kanala abunə olsanız, avtomatik görəcəksiniz. Yəni bəziləri abunə olmur, özünə əziyyət verimlər, sonra axtara-axtara qallılar izahları. Yəni, abunə olsanız avtomatik görəcəksiniz. Bə, i̇ndi gəlin bunu da məsələ izah edim. Variant at aşağıdadır, amma gəlin özümüz tapaq sonra variantı uyğunlaşdırarıq. Mədəni davranış. Gəlin görək mədəni davranışa nə aiddir. Ümirlikdə aşağıdakıları ya da variantları oxuyaq, cavablara uyğunlaşdıraq. Elə daha rahatdır. A-da yazır ki, müəllim tədris proqramına mənimsədir. Təhsillənlər şərəf və ləyaqətinə hörmətlə yanaşır, onlarda dövlət rəmzlərinə qarşı hörmət formalaşdırır. Baxın, burada açar sözümüz nədir? Burda belə vaxta açar sözümüz odur ki, müəllim olaraq ə, öz ə, işini peşəkarcaсына görə dövlət rəmzlərinə, torpağa, vətənə sevgi aşılayır uşaqda. 2A. Keçirəm, ə, deməli beynə oxuyuram mən. Müəllim təhsil müəssisəsinin işgizar nüfuzuna xərarət gətirəcək hallara yol vermir. A. İşgizar nüfuzuna xərarət gətirəcək hallara yol vermirəmsə, bu mənim bir müəllim olaraq loyallığıma aiddir. Loyallıqda deyirik ki, müəllim Müəllim adını tək, məsələn, Gülşən müəllimdir deyə yox. Müəllimliyə görə qormalıdır. Adi hərəkətimizlə, danışığımızla, kimlənsə ünsiyyətdə olarkən, yəni bunu biz müəllim olaraq qormalıyıq. Hə, deməli, burada da sildik, daha doğrusu yazdıq b. İndi C-ni oxuyuram. Müəllim iş yoldaşlarına qarşı diqqətli və nəzakətli. Təbii ki, həmin müəllim çox mədəni bir müəllimdir, mədəni davranış. Hə, 1C, 2A, 3B. İndi gəlin cavabımızı tapaq. 1C 2A 3B. 1C 2A 3B. Hə, deyilə A demir. Çox uzağa gedilməyib A variantında. Düz cavabımız A. Hə, bəzən mənə deyirlər ki, müəllim, mən 1 ayə, 2 ayə kursumu çatdıraram da nə var ki, asandır, yəni rahatdır, biləcəm. Təbii ki, rahatdır, amma 1 ayə təsəvvür et ki, sən bunları necə öyrənərsən və ya 2 ayə necə öyrənərsən? Və hə, ona görə çox-çox xahiş edirəm, kimlər ki, hazırlanacaq, vaxtında hazırlanarsın. Həm özlərin çətində salırsan, gedirlər imtahanda nəticə göstərmirlər, həm də bir növ müəllimə də çətin olur axı. Ənənəvi sualımda deyir ki, uyğunluğun məğnidir. Bu da maraqlı sualdır. İndi özümüz uyğunlaşdıracağıq. Fikir verin, qarşılarında yazmışam. 1-ci deməli, hansı? Gəlin belə eləyək, biz özümüz üstə gəl çıx qoyaq, axırda cavabı tapaq. Çünki cavablar aşağıdadır, bizə çətin olacaq. Qələmi götürüm, bircə dəqiqə. Qələmimizamı burda. Oxuyuram. Deyir ki, nə deyək? Aha, nahış nahış basmadı bu. Bu səhvdir şübhəli burda. Məndə ona görə çaşdım. <laughs> nahış basma. Nahış basma deyir, necə yerinə yetirilir? Deyir, proseduraldır. Yazım qarşısında doğrudur. Bəli, nahış basmanın yerinə yetirməsinə başa salırsansa, təbii ki, proseduraldır. İş gedir. Bax, proses. Deyirsən ki, bunu belə eləyəcəksən, onu belə eləyəcəksən, bunu elə eləyəcəksən. Nədir? İş getdi. Prosedural. Qarşında necədir? Doğru. Əgər prosedural yanlış yazsıydı, səhv olar. Deməli, bu doğrudur. Buna üstəgəl Keçirək 2-ni oxuyuram. Naqşpasma alətləri hansılardı? Faktoloji. Faktı? Bəli, əlbəttə faktı. Deyirsən, filan-filan alətlər naqşpasma faktdır. Yəni bunun alətləri bunlardır. A, -a bu faktologiyadır. Qarşısında nə yazıb? Yanlış. Yanlış deyil, axı doğrudur. Ha, hə deməli bunu götürməyəcəm, sildim. Doğru əsə idi, qarşısında götürərdi. Keçirək 3-ə. Passiv ifadəçilərinizi fəaliyyətlərinə görə qruplaşdırın və əjütlüklər yaradın. Konseptual yazıb. Doğrudur, bəli, doğrudur konseptual birlikdə bizdən soruşur ki, sinif yoldaşlarınız xasiyyətlərinizə görə qruplaşdırın. Amma bunun qarşısında nə yazaq? Qarşısında yazıb ki, yanlış. Yanlış deyil axı, doğrudur. Deməli bunu da sildim. Keçirəm 4-ə. Diyər xalq ə, artisti alim Qasimov kimdir? Faktoloji terminologiya. Qarşısında yazıb ki, nə? Ə, yanlış. Faktoloji terminologiya yanlışdır. Bəli, yanlışdır da. Ə, bu axı spesifikdir. Ya? ə alim Qasımov haqqında biz danışanda hansısa bir termindən istifadə eləmirik. Biz termindən istifadə eləmirik. Onun haqqında danışamsa, bəli, faktologudur, razıyam. Amma spesifik olardı. Faktologunun növü var. Faktologun 2 növ var. Terminoloji, spesifik. Bizə deyir ki, xalq artisti Alim Qasımov kimdir? Bu nədir? Faktologudur, razıyam. Amma terminoloji deyil, spesifikdir qarşısında nə yazıb yanlış, doğrudur. Həqiqətən də bu yanlışdır. Terminoloji deyil axı. Deməli bunu da götürəcəm. Deyəcəksiniz, müəllim yanlış idi, niyə götürdün? Axı bizə gələ qarşısında özü yazıb yanlış, doğru yazsa idi səhv olardı. Elə qarşısında yazıb ki, bu yanlışdır. Yəni doğru deyil. Bizə də uyğunluq. Mən də tapdım ki, 1 və 4-cü testlər doğrudur. Doğru cavabımız 1 4 olacaq. Variantımıza baxaq. A variantı. Doğru cavabımız A. Bu da bizim sizlərə təqdim etdiyimiz testlər. Ümid edirəm ki, zəxslərimizin faydasını görərsiniz. Paylaşmağı, bəyənməyi unutmayın ki, biz də sizləri nəzərimizdən qıraxta qoymayaq və testis -test kanalımızda izahlar yerləşdirək. Əlaqə nömrəmiz də 055 280 59 24-dür. Yeni qruplarımıza qeydiyyat açılmaq üçün əlaqə nömrəmiz vasitəsilə bizə yaza bilərsiniz. Sağ olun, salamat qalın. Növbəti izahlarımızda görüşməyə ümidilə.